Abşeron rayonunda 3 avtomobilin toqquşması səbəbindən ağır qəza baş verib. Yol nəqliyyat hadisəsi Masazır qəsəbəsi Əlağa Vahid küçəsində qeydə alınıb. Toyota Prius, Toyota Corolla və Asamad markalı avtomobillərin toqquşması nəticəsində nəqliyyat vasitələri yararsız vəziyyətə düşüb. Qəza zamanı Toyota Prius və Asamadın sürücüsü xəsarət alıb. Yaralılar təcili tibbi yardım vasitəsilə xəstəxanaya çatdırılıb. Əraziyə cəlb edilən polis əməkdaşları hadisənin təfərrüatını araşdırır.